Birleşmiş Ştatların Nebraska ştatında fermer öz öküzünü üstü yara açıq avtomobildə gəzdirib. Belə ki, fermer 700 kilogramlıq öküzünün daşınması üçün xüsusi qoşqudan istifadə etməyib. Bunun əvəzinə sürücü minik avtomobilinin damının yarısını kəsərək heyvanı sərnişin oturacağına qoyub. Nəhəng boynuzları olan öküz sakit bir şəkildə səyahət etsə də onu görən digər sürücülər dərhal polisə müraciət ediblər. Polis isə fermeri cərimələməyib, lakin öküzün evə aparılmasını tələb ediblər. Amerika mediası isə artıq məşhurlaşan Howdy Doody adlanan öküzü yolların baş öküzü adlandırıb.